Muhammed Salahın Liverpool karyerası bitdimi? Salahın 3 oyunda ehtiyatda qalmasından sonra verdiyi intervyu media aləmini tamamilə partladıb. Salah açıq şəkildə komandanın İngilizcə belə bir ifadə var. Throwing me under the bus. Yəni məni avtobus altına atdılar. Azərbaycan dilinə bunu hərfi olaraq yox, kontekstual, yəni məna olaraq tərcümə etsək, bu o deməkdir ki, mənim komanda yoldaşlarım sözün həqiqi mənasında məni düşmənə satdı. Yəni bunu mən mədəni şəkildə deyirəm, çünki bunun əsl mənası əslində söyüşdür. Bu da əlbəttə ki, bağışlanılmaz bir çıxışdır. Bəli, mən bilirəm ki, Muhammed Salahın Azərbaycan azarkeşlərinin arasında xüsusi hörməti var. Çünki bir tərəfdən Muhammed Salah Cristiano Ronaldo, Lionel Messi səviyyəsində futbolçu olmasa da, digər tərəfdən hər halda Salah hardasa o kateqoriyada gedən super ulduzdur. Əbəs yerə deyil ki, onu İngiltərə Premyer Liqası tarixinin, hansı ki dünyanın bu dəqiqə ən güclü çempionatı bir mənalı şəkildə ən yaxşı vingeri sayırlar və o bu ada layiqdir. Amma elə ki Salahın ayağına kimsə tapdalayır, Salah başlayır komandanı rəsmi şəkildə sabotaj etməyə. Əgər yadınızdadsa 2 il əvvəl mövsümün ikinci yarısı idi. West Ham ilə oyunda Jürgen Klopp onu əvəz edir. Yenə də Jürgen Kloppa qarşı hələ meydandan çıxanda üsyan edir, oyundan sonra gedir, narazılığını bildirir. Sonra ötən mövsüm, bütün mövsüm boyu ağlayır ki, mən bilmirəm mənim taleyim necə olacaq, mənim vəziyyətim necə olacaq. Sonra həftəsi 400.000 funtluq kontrakt veriləndən sonra sakitləşir və siz Salahı nə qədər eşidərsiniz ki, komandanın dəyərlərinə güc qata bilən bir çıxışlar etsin. Misal üçün, gəlin Salahı müqayisə edək, Xavi ilə, Iniesta ilə və ya lider kimi Sergio Ramosla nə qədər müqayisə oluna bilən bir futbolçudur. Digər tərəfdən Salah sözün həqiqi mənasında çox bərbad futbol oynayır. Sadəcə olaraq gəlin bu epizodlara baxaq. Gördüyümüz kimi bu bir maçda adam 2 dəfə driblingdə səhvə yol verir. İkinci tərəfdən Manchester United-la oyunda 2 dəfə Dalotla mübarizədə çox rahat şəkildə adam bu mübarizədə məğlub olur. Bu əlbəttə ki, Salahın hücum planında olan problemlərdir, amma Salahın komandaya kömək etməməsi müdafiə planında da gözə girir. Gəlin PSV Eindhoven ilə bir epizoda baxaq. Baxın, burada PSV-nin oyunçusu dalınca Salah düşür. Diqqətlə Salaha baxın. Zaten Slot da ötən mövsüm Salahla bağlı danışanda bildirirdi ki, o meydanın özünə aid 1/3 hissəsində çirkli işdən azaddır. Amma heç olmasa bura qədər işləməlidir. Salah heç onun da başını buraxır və nəticədə PSV ikinci qol vurur və həmin oyunda bu dönüş nöqtəsinə çevrilir. Çox təəssüf olsun ki, belə parlaq səhifə belə iyrənc şəkildə pozulur. Amma Salah bunu bilməli idi. Çünki Salahdan qat-qat böyük futbolçu olan Cristiano Ronaldo Manchester United-də getdi Piers Morgana intervyu verdi və o intervyunun nəticəsində öz-özünün ayağını güllə vurmuş oldu. Yəni klub heç vaxt durub hər hansı bir oyunçunu komandanın özündən yuxarı saya bilməz və Salah da burada istisna deyil. Sizcə Salah Liverpool əfsanəsi olaraq tarixlərə düşə biləcək, yoxsa bu ləkə ondan heç vaxt silinməyəcək?